Gözündən şikayəti olan Şəmkir sakinləri üçün humanitar aksiya təşkil olunub. Milli Oftalmologiya Mərkəzinin səyyar klinikasında 2 gün ərzində 200-dən çox müayinə aparılıb və 20 cərrahi əməliyyat icra olunub. Sağ gözümdə görmə qabiliyyətini itirmişdim. İndi böyük ümidlə gəlmişəm. Yəqin ki, səhiyyəçilərimiz yaxşı əməliyyat edəcəklər. Ümidlə gələrək müayinə və əməliyyat üçün səyyar klinikanın xidmətlərindən istifadə edənlərə hər tərəfli tibbi yardım göstərilib. Əsas məqsəd 80% körlüğün qarşısını almaq və müalicə və müayinə üsullarını tətbiq etməkdir. Bugün Şəmkirdə də yenə əməliyyatlar olunacaq. Səyyar klinika özü bir avtonom bir klinika kimi bütün yüksək təhsilatlı aparatlar var. Müasir texnika avadanlıqla təhsil olunub. Kadr potensialımız çox yüksəkdir. Həkim müayinəsindən keçən sakinlərin ehtiyac duyulanları əməliyyat masasına uzadılıb. Gözüm görmürdü, bir neçə il idi. İndi gəldim, həkimlər yaxşı məni qəbul elədi, yaxşı müalicə elədilər, çox sağ olsunlar, minnətdaram. Səyyar klinika ötən 12 il ərzində Respublikanın 87 rayon və şəhərində 122 belə aksiya keçirib. 21.645 nəfər müayinə və müalicə edilib, 2.465 vətəndaş cərrahi əməliyyat olunub. Göz xəstəliklərinin əziyyət çəkən və vətəndaşlarımız çoxdur, eyni zamanda gözdən əlillərimiz çoxdur və bu, eyni zamanda bilirsiniz ki, yaxın günlərdə Beynəlxalq Gözdən Əlillər günü qeyd olunacaq 13 noyabrda. Elə bu, bütün bu tədbirləri və müraciətləri birləşdirərək biz də belə qərar aldıq ki, Akademik Zərfə Əliyev adına Milli Oftalmologiya Mərkəzinə müraciət edək və çox sağ olsun ki, mərkəz tərəfindən bizim müraciətimiz müsbət qarşılandı. Şəmkirdə bu kimi sağlamlıq aksiyalarının mütəmadi olaraq keçirilməsi nəzərdə tutulur. Gülnar Fazilqızı, Natiq Hüseyn, Elgün Sağoğlu, Şəmkir.